Qonağımız rəssamdır. Bu rəssam da tamaşaçıların görmək istədiyini deyil, öz gördüyünü çəkir. Portret janrında işləməyi çox sevən İntiqam Cəfərov yaratdığı realistik mənzərləri də sizə təqdim edəcək. Rəssimlərin bəziləri onun gördükləri, bəziləri isə öz dünyasının əks etdirdikləridir. Rəssam İntiqam Cəfərov 14 yaşından rənglər aləminin çalarlarını tablolarda əks etdirir. Bu yolda rəssama bir çox sənətkarlar dəstək olub. Hazırlıq vaxtı Murad müəllimdən bəhrələnmişəm. Sonra Rəssamlıq Akademiyasında təhsilimi davam etmişəm. Orada xalq rəssamı Arif Ələsgərovdan bəhrələnmişəm. Sonra Ehtibar Nəzərov əsas layihə müəllimim olub, ondan bəhrələnmişəm. Məsələn, diplom komissiya sədrimiz olub, Tahir Salahov, yəni diplomumuzu yəni müdafiə eləyibdir, yəni ondan Ömər Eldarov, yəni komissiyamızın sədri olub. Gənc olsa da, 9 ildir peşəkar kimi fəaliyyət göstərən rəssam bu illər ərzində nəinki Azərbaycanda, xarici ölkələrdə də önəmli qalibiyyətlər əldə edib. Bununla yanaşı, İntiqam Cəfərov Azərbaycanda 2012-ci ilin gənc rəssamı adını alıb. Müxtəlif ölkələrdə keçirilən sərgilərdə iştirak etməklə yanaşı, rəssam 2001-2002-ci illərdə fərdi sərgilərində keçirib. İşləyəndə, məsəl üçün, tamam mən sakit olmalıyam ki, o gözəlliyi duyum, hiss eləyim. Yəni, ətrafımda heç kim olmasın. Tək qapanım, tək işləyim. Mövzu seçimində heç vaxt çətinlik çəkmədiyini deyən İntiqam Cəfərov, rəsimlərində daha çox portret janrına üstünlüyü verir. Bu tablolar arasında Dərdli Qadın və Sübhün Səfri filmindən tanış olan balaca qız diqqət çəkirdi. Sübhün Səfri filmin çəkişlərində orada belə balaca bir aktrisa var idi. O nəsə cəlb etdi məni. Bir qadının, zəhmətkeş qadının simasında yəni o dərdi göstərməyə çalışmışam. Haradasa belə çarəsizliyi göstərməyə çalışmışam. Görünür film mövzusu rəssamın daim diqqətini çəkir. Axı o da çəkiliş meydanının həyəcanını öz üzərində yaşayıb. İntiqam Cəfərov yeni lentə alınan Mahmud və Məryəm filmində dəmirçi rolunu ifa edib. Bəzi rəsimlər sadəcə bir şəxsin, hadisənin əksi deyil, fırça ustası deyir ki, tablolarda rənglərin dili ilə düşüncələrini izah etməyə çalışır. Rəssamın əlaqə əsərini buna misal göstərmək olar. Bu işi mən 2009-cu ildə işləmişəm, işin adı əlaqədir. Yəni, işdə əsas məqsədim, görsən deyil ki, fonda dünya xəritəsini vermişəm. Yəni, bütün dünya bir ağazdan, yəni qol budaqlanır və yaranır. Çalışmışam, əlaqəni göstərim, amma yəni bayaq qeyd elədim, yəni çox təəssüf ki, yəni dünya ölkələr arasında yəni belə bir barışıq hələ ki yoxdur. Yəni bu işim Türkiyədə birinci yerə layiq görülüb, yağlı boya texnikasında. Yaradıcı fəaliyyətinə davam edən rəssam gələcək planlarından sənətkara danışdı. Yəni, iyunun 21-i Türkiyəyə gedəcəm, İstanbul Sulu Boya Dərnəyə, yəni orada yenə dünya rəssamlarının belə bir festival olacaq, ancaq sulu boya işləri. Sentyabrda inşallah sərgimi açdırma fikrim var. Bir də 2013-ün sonları, 2014-ün əvvəlləri Çində sulu boya rəssamlarının yenə bir festival olacaq. İnşallah işlərimi göndərəcəm ora, inşallah bəyənilsə o festivalda da iştirak etmək istəyirəm. Onu da qeyd edək ki, Azərbaycan 21-ci əsrə istedadları ilə adlı kitabda İntiqam Cəfərovun yaradıcılığı və həyatı haqqında məlumat dərc olunub. Müxtəlif kataloqlarda rəssamın rəsimlərini görmək mümkündür. Yaradıcı fəaliyyətinə davam edən rəssamın ən böyük arzusu Qarabağ torpağının işğaldan azad olmasıdır. İntiqam Cəfərov ən yaxşı əsərlərini anadan olduğu Qubadlı torpağının tərənnümünə həsr etmək istəyir.